Salam, sizinlə yenidən mənim Zəlinə müəllimə. Bugün mən sizə rus dilinin bacarıqları, yəni hallamadan danışmaq istəyirəm. Rus dilində də Azərbaycan dilindəki kimi 6 hal var. Bugün biz sizinlə predlojna hal haqqında danışmaq istəyirəm. Predlojna halın harda istifadə olunacağı. Demək belə, əgər biz hər hansısa bir yeri göstərmək istəyiriksə, hər hansısa bir məkanı mesto deyistiyə, yəni həmin məkanda hər hansı bir hadisənin baş verdiyini vurgulamaq istəyiriksə, biz predlojna padejdən istifadə edəcəyik. Sonra predlojna padej istifadə olunur nəqliyyat vasitələrində, to есть transport. Əgər biz hər hansısa bir transportla gəldiyimizi, getdiyimizi bildirmək istəyiriksə, biz burada da predlojna padejdən istifadə edəcəyik. Sonra zaman, to есть hər hansısa bir vaxt göstərəndə, hər hansısa bir belə deyim, zamanı bildirəndə biz orada da predlojna padejdən istifadə edəcəyik. Və sonuncu obyekt mısli, yəni düşüncə obyekti. Əgər biz nəsə haqqında düşünürüksə və yaxud kimsə haqqında düşünürüksə, bunu rus dilində ifadə edəndə məhz predlojna padejdən istifadə edəcəyik. Predlojna padej bizim dilimizdə çıxışlıq halına bənziyir. Yəni bizim dilimizə pivot olunsa çıxışlıq halı olunur. Bəs predlojna padejdə hansı şəkilçilər, hansı sonluqlar olur? Gəlin bir yerdə baxaq. Əgər bir söz mužskogo roda, то есть kişi cinsindədirsə, o predlojna padejdə e okonçaniyası alır. Necə? Student, o studente. E. Telefon söz mužskoy roddu, o telefone mužskoy rodda okonçaniye e. Дальше женский род baxaq. Женский родда книга söz təbii ki женского рода, а книги окончание и. Və bəzən olur ki, sözlər i ilə bitdikdə leksiya tutaq ki, o leksiya окончание и alır. Və средний родда olan sözlərimiz var. Допустим, письмо. О письме окончание е. Общежитие. И е olanda sonluq isə е düşür, и qalır. Значит, общежитие. Об общежитии. Çıxışlıq halını ən çox istifadə amma yerləri dediyim kimi düşüncə obyekti. Əgər biz nəsə haqqında danışanda daha çox, yəni predlojna padejdən istifadə edirik. Bir də bu padej zərfsiz istifadə olunmur. Yəni mütləq zərf olmalıdır. Ob, v, na. Bugünlük bu qədər. Biz növbəti videolarımızda digər padejlərdən də danışmağa çalışacağıq.